Salam əziz izləyicilər, riyaziyyat sevərlər, tələbələr. Bugünkü mövzumuz fəzada müstəvi tənliklər adlanır. Və mən sizə bugün fəzada müstəvi tənliklərini şərh edəcəm. Əvvəlcə, birinci müstəvinin vektorial və normal tənliklərini şərh edək. Deməli, əsasən müstəvi tənliklərin içərisində müstəvinin vektorial və normal tənlikləri ilə başlanılıb, sonra davam etdirilir. Mən də o ənəniyə sadiq qalaraq birinci bunu şərh edəcəm. Fəzada düzbucaqlı Dekart O, X, Y, Z koordinat sistemində koordinat başlanıcından P məsafədə alfa müstəvisi götürək. Deməli, götürürük bir müstəvi, buna deyək alfa müstəvisi və koordinat başlanıcından bu müstəviyə qədər dediyim məsafə P-yə bərabərdir və bu nöqtəyə böyük P nöqtəsi deyək. Bu OP vektoru üzərində normal vektoru, normal, belə deyək, vahid vektoru elə işarə edirəm. Elə işarə. Və onun koordinat oxları ilə mələ gətirdiyi bucaqları uyğun olaraq alfa, beta və gamma ilə işarə edirəm. Bu bucaqları. Koordinat başlanğıcından müstəviyə üzərində götürdüyümüz M nöqtəsini birləşdirək. M, X, Y, Z. Və bunu birləşdiririk. Bu perpendikulyardır, bu bucaq dedik ki, müstəviyə. Bu məsafə P-yə bərabərdir. Və M nöqtəsinin radius vektorunu R ilə işarə edirəm. Deməli, R-in koordinatları, R vektorunun koordinatları olacaq X, Y, Z, radius vektorun və N vahid vektor olduğundan bu bərabərdir. I kosinus alfa, J kosinus beta, K kosinus gamma. Vahid vektordur və onun uzunluğu bildiyimiz kimi 1-ə bərabərdir. İndi burada biz bu müstəvinin, alfa müstəvisinin tənliyini çıxaraq. Proyeksiya N vektoru üzərində R vektoru bərabərdir dedik ki, P-yə. Digər tərəfdən R və N vektorlarının skalar hasili bərabərdir N vektorunun uzunluğu vurulsun proyeksiya N vektor üzərində R vektoru. R vektorunun uzunluğu vahidə bərabər olduğundan buradan alırıq ki, o elə bərabərdir proyeksiya N vektor üzərində R vektoru. Və nəticədə aldım proyeksiya N vektoru üzərində R vektoru bərabərdir R N skalar hasilinə. Buna bir ulduz bərabərliyi, buna isə iki ulduz bərabərliyi desək, sol tərəflərin bərabərliyini, sağ tərəflərin bərabərliyi alır. Alırıq R N skalar hasili vektorlarının bərabərdir P-yə, onu da yazıram minus P bərabərdir 0-cə. Və bunu işarə edirəm bir bərabərliyinə. Aldığımız bu tənliyə bir bərabərliyinə müstəvinin vektorial tənliyi deyilir.
müstevini vektoryal tel adlanır bu. Müstevini vektoryal tel adlanır. Ve müstevinin vektoryal telliği bize məlum olandan sonra biz artık normal telliği yaza bilərik. R vektoru dedik ki, ilk koordinatları x, y, z'dir. R vektoru i kosinüs alfa, onu eyni zamanda yaza bilərik. N vektoru konkret bərabərdir. Kosinüs alfa, kosinüs beta sadəlik üçün mən bunu belə yazıram ki, sizlərə aydın olsun. Eğer N vektoru skalar arasını tapanda koordinatları ilə verilən iki vektorun skalar arasını bərabərdir onların uyğun koordinatlarının hasilləri cəminə. Yəni, buradan alıram ki, eğer N skalar hasilini yerinə yazanda burada, bu bərabərdir x kosinus alfa üstəgəl y kosinus beta z üstəgəl z kosinus gamma. Və o da bərabər minus p olduğunu çıxar. P bərabərdir 0. Və bura deyək 2 tənliyi. İlə 2 tənliyi tələb olunan müstəvinin normal tənliyi adlanır. İki tənliyi müstəvinin normal. Burada bəzi məqamları qeyd edək. P bərabərdir 0 olarsa, məsafə 0 olanda müstəvi koordinat başlanğıcından keçir. Onda müstəvi koordinat başlanğıcından keçir. Koordinat başlanğıcından keçir. Geniş burada kosinus kvadrat alfa plus kosinus kvadrat beta plus kosinus kvadrat gamma bərabərdir. Vahid bərabərliyi ödənilir. Bərabərliyi ödənilir. Bu da müstəvinin normal tənliyi. İndi mən ikinci müstəvinin ümumi tənliyini şərh edəcəm. Sonra mövzumuzu devam ettirir. Ve ikinci qeyd edirik. Müstəvinin ümumi tənliyi. Müstəvinin ümumi tənliyi. Qeyd elədi ki, müstəvinin normal tənliyi x kosinus alfa üstəgəl y kosinus beta üstəgəl z kosinus gamma minus p bərabərdir 0 şəklində. Müstəvinin normal tənliyinin hər iki tərəfini lambda fərqlidir 0 ədədinə vuraq. Ədədinə vuranda alırıq x, lambda kosinus alfa, y vuraq lambda kosinus beta, üstəgəl z, lambda kosinus gamma, minus p bərabərdir 0. Və burada a bərabərdir lambda kosinus alfa, b bərabərdir lambda kosinus beta, S bərabərdir lambda kosinus gamma. P vuraq burada lambdan yaz qeyd elə vuraq lambda P. Və D bərabərdir mənfi lambda P işarə etsək alırıq AX plus BY plus CZ plus D bərabərdir 0.
ve bu üç telliğine müstevinin ümumi telliği deyilir. Üç müstevinin ümumi telliği adlanır. Burada A kvadrat plus B kvadrat plus C kvadrat farklıdır sıfırdan. Tarif. Sıfır olmayan ve verilen müstaviye perpendiküler olan vektora həmin müstavinin normal vektoru deyilir. Mesela 3 telliğinde biz artık normal vektorun tarifini verdik. 3 telliğinde müstavinin normal vektoru n beraberdir. Koordinatlar A, B, C şeklinde olur. Ve burada mü beraberdir plus minus bir bölek n vektorunun uzunluğu, o da beraberdir plus minus bir bölek kök altta a kvadrat plus b kvadrat plus c kvadrat. Ədədine üç telliğinin normallaştırıcı vurgu deyilir. Normallaştırıcı vurgu. Bu deyilir. Mesela üç telliğinden biz, müstəvinin ümumi telliğinden normal telliğini almaq istesek, mesela verilə bilər. Onda onun telliğin, ümumi telliğin her iki tarafını müyə vuracaq. Sadece olarak burada qeyd eləmək lazımdır. D, müstəvinin telliğində D kiçikdir sıfır olduqda mü böyükdür sıfır olur. D böyükdür sıfır olduqda, onda mü kiçikdir sıfır olur. Yəni D'nin işarəsinə baxırıq. Əgər D müsbətdirsə də biz onun hər iki tərəfini mü'nün mənfi qiymətinə vururuq. Əgər D mənfidirsə də təlliyin hər iki tərəfini mü'nün müsbət qiymətinə vururuq. Və bununla da onda biz ümumi təllikdən normal, müstəvinin normal təlliyini almış olar. Bir də burada bəzi məqamları qeyd edəcəm. A, B, C, D-nin qiymətlərindən qiymətləri vasitəsilə müxtəlif müstəvi təlliklərinin xüsusi hallarını qeyd edəcəm. Nümunə üçün bir neçə halı deyək, kifayət edir. Birinci hal, A bərabərdir sıfır. A bərabərdir sıfır olarsa, biz burada qeyd edək, A, X, plus B, Y, plus C, Z, plus D bərabərdir sıfır. Ümumi təlini yazar ki, sizə əyanı görünsün. A bərabərdir sıfır olduqda, buradan alırıq ki, B, Y, plus C, Z, plus D bərabərdir sıfır, müstəvi təlliyi alınır. Bu müstəvi təlliyi OX oxuna paralel olan müstəvi təlliyidir. OX oxuna paralel müstəvi təlliyidir. İkinci, D bərabərdir sıfır olarsa, alırıq AX plus CZ plus D bərabərdir sıfır. Bu isə ordinat oxu, yəni OY oxuna paralel müstəvinin təlliyidir. Müstəvinin təlliyidir. Üçüncü, əgər C bərabərdir sıfır olarsa, alırıq müstəvinin ümumi təlliyindən, AX plus BY plus D bərabərdir sıfır. Bu isə OZ oxuna paralel müstəvinin təlliyidir. Və dördüncü halda deyək, D bərabərdir sıfır olarsa,
Alırız AX plus BY plus CZ beraberdir sıfır tənliyini. Bu isə koordinat başlanğıcından keçən müstəvinin ümumi şəkildə tənliyidir. Koordinat başlanğıcından keçən müstəvidir. Və 5-ci biri də deyək, əgər A bərabərdir B-yə, o da bərabərdir 0 olarsa, alırıq buradan CZ plus D bərabərdir 0-a. Bu isə ZOZ oxuna perpendikulyar OXY müstəvisinə paralel olan müstəvi tənliyidir. Deməli, CZ plus D, OZ oxuna perpendikulyar, OXY müstəvisində paralel olan müstəvinin tənliyidir. Və s. prosesi bu qayda ilə bir neçəsində əlavə eləmək olar. Mövzumuz geniş olduğundan mən mövzumuzu davam etdirəm. Üçüncü müstəvi tənliyini deyəcəm, verilmiş nöqtə və normal vektora görə müstəvinin tənliyi. Üçüncü yazaq. Verilmiş nöqtə və normala görə müstəvi tənliyi. Verilmiş nöqtə və normala, yəni normal vektora görə müstəvinin tənliyi. Məsələn, bu ölçü belədir. Tutaq ki, M0, X0, Y0, Z0 nöqtəsi verilib. Bu nöqtədən keçən və normal vektoru M bərabərdir A, B, C olan müstəvi tənliyini yazın. Bu nöqtədən keçir M0-dan, normal vektor N-dir, bu müstəvinin tənliyini yazın. Əyaliliyi üçün mən bir müstəvi çəkirəm və burada qeyd edirəm M0 nöqtəsini N normal vektoru müstəviyə perpendikulyardır və bir MXY nöqtəsi götürürəm, MXYZ. Bu nöqtələri birləşdirirəm. X0, Y0, Z0, M0-ın da koordinatlarını yazıram. Və belə bir vektora baxırıq. M0, M vektoru. Aydındır ki, bu vektorun koordinatları ikinci nöqtənin sol ucun koordinatlarına sol ucun koordinatlarını çıxırıq. Olacaq X minus X0, Y minus Y0, Z minus Z0 olacaq. Və bu vektoru alırıq. N vektoru da bu şəkildədir. Bu vektorlar bir-birinə perpendikulyardır. N vektoru perpendikulyardır M0, M vektoruna. Perpendikulyardırsa, onda onların skalar hasili sıfıra bərabərdir. Buradan çıxır ki, N vektoru ilə M0, M vektorunun skalar hasili bərabərdir sıfıra. Koordinatları nəzərə alsaq, olacaq A vuraq X minus X0, B vuraq Y minus Y0, üstə gələk C vuraq Z minus Z0 bərabərdir sıfır. Alınan dördüncü təlliyə
verilmiş m0x0y0z0 nöqtəsindən keçər və normal vektorun bərabərdir ABC koordinatları ilə verilən vektorun olan müstəvinin təliyidir. Yəni normal vektor verilir və verilmiş bir nöqtədən keçər müstəvinin təliyi 4 şəklində olur. Burada qeyd etdiyimiz kimi normal verilmiş nöqtə və normal vektora görə müstəvinin təliyini tapanda məsələ veriləndə A x0 veriləcək və yeni bir biz müstəvinin ümumi şəkildə təliyini almış olacaq. Bu oldu verilmiş nöqtə və verilmiş normal vektora görə müstəvi təliyi. İndi mən yazacağım dördüncü müstəvinin parçalarla təliyi. Onu yerləşməsi üçün təzdən yazar. Müstəvinin parçalarla təliyi. Qeyd edirik dördüncü müstəvinin parçalarla təliyi. Fərz edək ki, müstəvinin ümumi şəkildə təliyi verilib. AX plus BY plus CZ plus D bərabərdir 0. Və burada fərz edirik ki, A fərqlidir 0, B fərqlidir 0, C fərqlidir 0 və D fərqlidir 0-dan. Təliyiz D-ni keçirdirik sağ tərəfə, AX plus BY plus CZ bərabərdir, mənfi D şəklində yazırıq və alınan bu bərabərliyin hər iki tərəfini mənfi D-yə bölək, mənfi D-yə bölək. Mənfi D-yə böləndə olacaq AX bölək mənfi D, üstə gəl BY bölək mənfi D, üstə gəl CZ bölək mənfi D, CZ bölək mənfi D, o da bərabərdir vahidə. Və bərabərliyin sol tərəfindəki yazılışları parçalarla, müstəvinin parçalarla təliyinə gətirmək üçün belə yazıram. X bölək, mənfi D bölək A, yenə də bu ifadənin özü alınır, bu kəsirin özü alınır. Üstə gələk, Y bölək, mənfi D bölək B, üstə gələk, Z bölək, mənfi D bölək C, bərabərdir 1. Və burada A bərabərdir mənfi D bölək A, böyə, B bərabərdir mənfi D bölək B, C bərabərdir mənfi D bölək C, kiçik C bərabərdir, böyük C, mənfi D bölək C. İşarə etsək, alırıq X bölək A, üstə gəl Y bölək B, Z bölək kiçik C bərabərdir vahidə. Buna deyək 5 tənliyi. Və 5-ə müstəvinin parçalarla təliyi deyilir. Müstəvinin parçalarla təliyi. Parçalarla təliyi adlanır. Deməli, bizdən tələb olanda, deriləndə, misallı məsələlərdə, ümumi şəkildə təliyik verirsə, biz burada A, B, C, kiçik A, B, C uyğun olaraq apsis, ordinat və aplikat oxu, yəni Z, OZ oxundan
ayrılan parçaların uzunluğudur. O parçalar ki koordinat başlangıcından A məsafədə, B məsafədə və C məsafədə. Burada ABC koordinat oxları ilə kəsişmə nöqtəsidir və onlar koordinat başlangıcından olan məsafələri təyin edir. Uyğun olaraq absis, ordinat və apika. Bu da oldu müstəvinin parçalarla təlmiyi. İndi mən deyəcəm 5-ci 3 nöqtədən keçən müstəvinin təlmiyini. Üç nöqtədən keçən müstəvinin təlliyi. Üç nöqtədən keçən müstəvinin təlliyi. Fərz edək ki, M1, X1, Y1, Z1, M2, X2, Y2, Z2 və M3, X3, Y3, Z3 nöqtələri verilmişdir. Bu üç nöqtədən keçən müstəvi təlliyini çıxaraq. Bu nöqtələr bir düz xətt üzərində deyil, yəni bir düz xətt üzərində yerləşmir və biz bu üç nöqtədən keçən müstəvin təlliyi çıxartmaq üçün fərz eləyək ki, bizim müstəvi belə bir alfa müstəvisidir və onu şəkil üzərində əyanəliyi artırmaq üçün göstərək, bu olsun M1 nöqtəsi, bu M2 nöqtəsi, M3 nöqtəsi və bu müstəvi üzərində, alfa müstəvisi üzərində bir M nöqtəsi götürək. Koordinatlar X, Y, Z. Yəni, M, X, Y, Z daxildir alfa nöqtəsini qeyd edir. Burada nöqtələri birləşdirirəm. M1-i geridə qalan 3 nöqtə ilə birləşdirirəm. M1, M, M1, M2, M1, M3. 3 dənə vektor almış oluram. Aldım. Gəlin bu vektorun koordinatlarla ifadə edək. Olacaq M1, M vektoru. Bərabərdir. M vektorun koordinatlarından M1-i çıxırıq. X minus X1, Y minus Y1, Z minus Z1. M1, M2, M1, M2 vektoru bərabər olacaq. Bərabər olacaq. M2-nin koordinatlarından M1-in koordinatlarını çıxırıq. X2 minus X1, Y2 minus Y1, Z2 minus Z1. Bu oldu M1, M2 vektoru və nəhayət M1, M3 vektorunu təyin edək. M3 nöqtəsinin koordinatlarından M1-in uyğun koordinatlarını çıxırıq. X3 çıxaq X1, Y3 çıxaq Y1, Z3 çıxaq Z1. Bu üç vektor bir müstəvi üzərində alfa. Biz də bilirik ki, vektorları şərhləyəndə demişdik ki, qarşı hasildə üç vektorun komplanar olması üçün zəruri və kafi şərt onların koordinatlarından ibarət deyil, yəni qarşı hasilin sıfır bərabər olmasıdır. Qarşı hasildə koordinatlar vasitəsilə ifadə edilir. Onda M1, M2, M, M1, M3 vektorlarının qarşı hasili M1, M
M1, M2, M1, M3 bu qarışıq hasiliyi möhtəzdəki arada vergüllər bərabərdə sıfır olmalıdır. Buradan çıxır ki, determinant x minus x1, x2 minus x1, x3 minus x1, y minus y1, y2 minus y1, y3 minus y1, z minus z1, z2 minus z1, z3 minus z1 bərabərdir sıfır olur. Və 3 nöqtədən keçən müstəvinin tənliyi bu bərabərlik vasitəsilə təyin olunur. Bu bərabərlikdə verilən koordinatları nəzərə alıb, 3 tərtibli determinantı açıb, tələb olunan müstəvinin ümumi şəkildə tənliyini alırıq. Buna deyirik 6. 6 müstəvinin ümumi, 3 nöqtədən keçən müstəvi tənliyi adlanır. 6, 3 nöqtədən keçən müstəvi tənliyini təyin edir. Yəni, bunu açıb hesablayandan sonra sonda aldığımız müstəvi tənliyi, 3 nöqtədən keçən müstəvi tənliyi adlanır. Bu da oldu 3 nöqtədən keçən müstəvi tənliyi. İndi mən 6-cı, 2 müstəvi arasındakı bucağı, bu da əsas, belə deyim, anlayışlardan biridir. Şimdi söhbət müstəvidən gedirsə, onlar arasındakı bucaq, paralellik, perpendikulyarlıq şərtlərini bilmək lazımdır. Sonra nöqtədən müstəviyə qədər məsafəni və növbəti mühazirələrdə təzada düz xətlər, və düz xətlər və müstəvləri birgə izah edəndə bunlar bizə lazım olacaq. İndi 6-cını şərh edirəm. 6-cı 2 müstəvi arasındakı bucaq. Altı, iki müstəvi arasındakı bucaq. Tutaq ki, tənlikləri A1X plus B1Y plus C1Z plus D1 bərabərdir 0 alfa 1 müstəvisi və A2X plus B2Y plus C2Z plus D2 bərabərdir 0 alfa 2 müstəviləri verilmişdir. Bu iki müstəvi arasındakı bucağı təyin etmək lazımdır. Yəni, fi bucağı bərabərdir alfa 1, alfa 2 müstəvilər arasındakı fi bu bucağı təyin etməli. Əyaliliyi artırmaq üçün yenə də həndəsi təsvirdən istifadə edək. Fərz edək ki, müstəvilər bu şəkildə verilmişdir, kəsişirlər. Kəsişirlər və bu dediyimiz kimi olsun alfa 1, bu olsun alfa 2 müstəvisi. Bu müstəvilərin normallarını çəkirəm. Çəkəcəm indi.
Gauss'un N1 normali. Bu da N2 normali. Bu bıçağı fi ile işare elədik. İki müstəvi arasındakı bıçağı. Bu da normallar. N1, N2 normallar. Hər bir normal, alfa 1 müstəvisi normali alfa 1'e perpendikulyardır. Alfa 2 müstəvisi normali N2'ye, alfa 2 müstəvisi'ne perpendikulyar. Və bu bıçaklar, normallar arasındakı bıçak, elə müstəvilər arasındakı bıçağa bərabər olur. Fi bıçağı, bərabər burada da fi bıçağı. Onda iki müstəvi arasındakı bıçak, normallar arasındakı iki vektor arasındakı bıçağa gəlir. Yəni, kosinus fi eləsinin də bərabərdir. N1, N2 vektorlarının skalar hasili bölünsün onların uzunluğu. N1'in uzunluğu vurulsun N2'nin uzunluğu vektor. Bu da bərabərdir. Açılışını yazsaq. Burada qeyd edeyim. Əgər N1 vektoru bərabərdir. A1, B1, C1, N2 vektoru bərabərdir. N2 vektoru bərabərdir. A2, B2, C2. Və bunları burada nəzərə alsaq, bərabər olacaq. Sürətdə skalar hasil koordinatlarla verildikdə, iki vektorun skalar hasili bərabərdir uyğun koordinatların hasillərinin cəminə. Olacaq A1, A2, plus B1, B2, plus C1, C2, bölək N1 vektorun uzunluğu kök altında onun koordinatlarının kvadratları cəminə. A1'in kvadratı, B1'in kvadratı, C1'in kvadratı. Vuraq N2 vektorun uzunluğu, A2'nin kvadratı, B2'nin kvadratı, plus C2'nin kvadratı. Beləliklə aldığımız 7 düsturu 2 müstəvi arasındakı bucaq adlanır. 2 müstəvi arasındakı bucaq adlanır. Burada 1. 2 müstəvi arasındakı bucağı tapmaq üçün bu düsturdan istifadə edəcəyik. 1. Əgər A1 bölək A2 bərabərdir B1 bölək B2, o da bərabərdir C1 bölək C2 olarsa, onda bu müstəvilər paralellik şərti adlanır. Adlanır müstəvilərin paralellik şərti. Əgər kosinus fi'nin qiymətində kəsirin sürəti sağ tərəfdə sıfıra bərabər olarsa, o isə perpendikulyarlıq şərtidir. Perpendikulyarlıq şərti A1, A2, plus B1, B2, C1, C2 bərabərdir sıfır. Perpendikulyarlıq şərti. Beləliklə, iki müstəvi arasındakı bucağın tənliyini biz onların ümumi tənliyi vasitəsilə bu şəkildə ifadə eləmiş olduq. Bu adlanır, 7 adlanır, 2 müstəvi arasındakı bucaq düsturu. Və nəhayət mən nöqtədən müstəviyə qədər olan məsafənin hazır formada düsturunu verəcəm ki, məsələ həllərində istifadə edək. Yedinci adlanır, nöqtədən müstəviyə qədər olan məsafə. Və qeyd edək, əvvəlcə fərz edək ki, nöqtə verilib və müstəvinin normal tənliyi verilib. Yəni, M0
x0, y0, z0 noktasından x kosinüs alfa, işte gel y kosinüs beta, z kosinüs gamma, minus p beraberdi 0. Teliyle dirilen müstəviyə kadar olan mesafe necə təyin olur? D mesafesi beraberdir modulda x0 kosinüs alfa, üstte gel y0 kosinüs beta, z0 kosinüs gamma minus p şəklində təyin olur. Deməli, müstəvinin təliyi normal şəkildə veriləndə, nöqtədə veriləndə məsafə tapdığımız bu düsturdan 8 düstur vasitəsilə tapılır. Əgər nöqtə m0, x0, y0, z0 olarsa və müstəvinin təliyi ümumi şəkildə verilərsə, ax plus by plus cz plus d bərabərdir, 0 şəkilində olarsa, onda nöqtədən müstəviyə qədər olan məsafə bərabərdir. Modulda ax 0 plus by 0 plus cz 0 plus d bölünsün kök altında a kvadrat plus b kvadrat plus c kvadrat. Bu da oldu 9. düstur. İki nöqtə arası nöqtədən verilmiş x0, x0, y0, z0 nöqtəsindən ümumi şəkildə, təliyi ümumi şəkildə ax plus by plus cz plus d bərabərdir 0 müstəvisinə qədər olan məsafənin düsturu. Bu da oldu. İndi mən məsələlər həll edəcəm. Yəni, nəzəriyyəni tətbiq edəcək. Nəzəriyyəni tətbiq edib məsələlər həll edənə qədər bir neçə əsas qeyd deyəcəm. O qeyd der ki, nəzəri məsələlərdir. Tələbələr üçün çətin sayılan məsələlər həll eləməyə kömək məqsədindən mən onları qeyd şəklində verəcəm. Bəli. Yaş qeyd 1 və burada məsələləri də seçmişəm, uyğun məsələlər deyiləcəm, amma sadəcə olaraq bunu yadda saxlayıb, o çətinliyə artırılmış məsələləri eləyəndə tələbələr istifadə edə bilər. M0, X0, Y0, Z0 nöqtəsindən keçən A1 bərabərdir L1, M1, N1 və A2 bərabərdir vektor L2, M2, N2 vektorlarına paralel olan müstəvinin təliyi. Bir də deyirəm. M0, Y0, Z0 nöqtəsindən keçən A1 bərabərdir L1, M1, M1 koordinatları ilə verilir. A2 bərabərdir L2, M2, N2 vektorlarına paralel olan müstəvinin təliyi. Bu vektor buradan bu nöqtədən keçir. Bu vektorlara paralel olan müstəvinin təliyi aşağıdakı kimidir. X minus X0 L1 L2, Y minus Y0, M1, M2, Z minus Z0, N1, N2 bərabərdir 0. Bunu xırdaca mahiyyətini açım, sizə aydın olsun. Deməli, bir M nöqtəsi götürülür. Koordinatı X, Y, Z və M0, M vektorunu qururuq. Bu vektorlar yazdığımız A1 və A2 vektoru ilə komplana vektorları olur. Ona görə də onların qarşı hasiləliyi bərabərdir 0 olur. Yəni, mahiyyəti bundan ibarətdir.
tənli kimi istifadə edəndə birbaşa bu tənlikdə istifadə edilmiyorlar. Deyib ki, M1, X1, Y1, Z1, M2, X2, Y2, Z2 nöqtələrindən keçən və A bərabərdir vektor L, M, N vektoruna paralel olan müstəvinin tənliyi, paralel olan müstəvinin tənliyi aşağıdakı kimidir. Bu iki nöqtədən keçən və A vektoru bərabərdir L, M, M koordinatlar vektoruna paralel olan müstəvinin tənliyi aşağıdakı kimidir. X minus X1, X2 minus X1, L, Y minus Y1, Y2 minus Y1, M, Z minus Z1, Z2 minus Z1, bu da L, bərabərdir 0. Sizdə deyilən qiymətləri nəzərə alanda burada 3 tərtibli determinantı açıb, X, Y, Z-ə görə tənliyə alacaq. Həmin tənliyə elə tələb olunan müstəvinin tənliyi deyilir. Və silək növbə 2 dənə də getdiyim kifayətdir. Qeyd 3. M0, X0, Y0 nöqtəsindən keçən və A1X plus B1Y C1Z plus D1 bərabərdir 0. A2X plus B2Y plus C2Z plus D2 bərabərdir 0. Müstəvilərinə bu nöqtədən keçən və bu müstəvilərə perpendikulyarı olan müstəvinin tənliyi aşağıdakı kimi. Yəni, bu nöqtədən keçir, bu nöqtədən keçir və bu müstəviyə, bunu da mahiyyətini açacağım, tənliyi yazıb deyəcəm. Tənlik bu şəkildədir, x minus x 0, a1, a2, y minus y 0, b1, b2, z minus z 0, c1, c2, bərabərdir 0'a. Belə deyək, bu müstəqil perpendikulyardır. Bəs necə alındı bu? Diqqət, bu nöqtədən ki, bir həmin müstəqil üzərində bir MX, Y, Z nöqtəsi götürürük, koordinatlar bu. Və onu birləşdirəndə bu vektor alınır. Burada da normal vektorlar, onda bu vektora paralel olacaq, o müstəviyə paralel olacaq. Çünki bu müstəviyə perpendikulyarsa da, müstəvinin normalı onlara paralel olacaq. Yəni, buradakı alınan normallar M1 bərabərdir A1 vektor, A1, A2, B1, C1, N2 vektoru isə A2, B2, C2 şəkilində olur. Onda bunlar paralel olduğunda, onlar komplemen olur. Komplemen olduğunda qarşı xasilər 0-a bərabərdir. Yəni, bitirilmən 0-a bərabərdir. 4. G4-də deyilir, 2 nöqtə verilir bizə M1, X1, Y1, Z1, M2, X2, Y2, Z2 nöqtəsi verilir. Bu nöqtələrdən keçən və AX plus BY plus CZ plus D bərabərdir 0 müstəvisinə
perpendiküler olan müstevinin tənliyi iki nöqtədən keçən və bu müstəviyə perpendiküler olan müstəvinin tənliyi aşağıdakı kimidir. X minus x1, x2 minus x1 olacaq A, y minus y1, y2 minus y1, B, z minus z1, z2 minus z1, C. Bərabərdir sıfır şəkildə. Yenə də bunun normalı N, A, B, C olacaq. Bu vektor, burada da vektorları düzəlsək, bir M nöqtəsi götürəndə x, y, iki dənə onlardan əmələ gələn koordinatlar, bir də bu. Bunun normalının normalları komplanlar vektorları olacaq və ona görə də bu təhlük alınır. Məsələ həllərində çətinliyi artırılmış məsələrdə yazdığımız bu 4 dənə qeyddən istifadə eləmək olar. İndi bir neçə məsələ həll edirik. Belə bir məsələ yazaq. Məsələ 1. x plus 3 y minus 6 z plus 21 bərabərdir 0. Müstəvi tənliyini normal şəkildə yazın. Müstəvi tənliyini normal şəkildə yazın. Sadə məsələdir, amma mən ümumi izah elədiyim ki, hər kəs aydın olması üçün bəzi sadə məsələdə yazmaq lazımdır. Deməli, tənliyimizi yazırıq. 2x plus 3y minus 6z plus 21 bərabərdir 0. Və burada D-nin qiymətinə baxın. D 21-ə bərabərdir. 21 də müsbətdir, böyükdür 0-dan. Normallaşdırıcı vurğu yazırıq. Normallaşdırıcı vurğu. Normallaşdırıcı vurğu mü bizdə sıfırdan kiçik olmalıdır. Çünki deyilən mü'nün işarəsi ək işarəli olmalıdır. Onda bu olacaq mənfi 1 bölə kök altda A bizdə 2-dir, B 3-dür, C mənfi 6-dır. Bunları nəzərə alsaq A kvadrat plus B kvadrat plus C kvadratı, 2-nin kvadratı üstə gəl 3-ün kvadratı, mənfi ədədin kvadratı ilə müsbət ədədin kvadratı elədiyi üçün bunu birbaşa belə yaza bilərik. Mənfi 1 bölək 4, 9, 30, 6. Bu deyilədi 49, 1 bölək kök altında 49, mənfi 7-də 1. Beləliklə, verilən tənliyi biz mənfi 7-də 1-ə vurmalıyıq. Mənfi 7-də 1 vuraq 2x, minus 7-də 1 3y, plus 7-də 1 6z, minus 7-də 1 vuraq 21 bərabərdir 0-a. Buradan alıram. Mənfi 7-də 2x, çıxaq 7-də 3y, plus 7-də 6z, minus 3 ixtisar oldu, 7 ilə 21 bərabərdir 0. Alınan bu tənliyə verilən müstəvi tənliyinin normal şəkili deyilir. Yəni normal şəkildə aldıq normal müstəvi tənliyini. Məsələ, başqa məsələ yazaq, ikinci məsələ. Məsələ 2.
oxuyuram M235 nöqtəsindən M235 nöqtəsindən keçən və N bərabərdir 4i 3 j plus 2k vektorla perpendikulyar olan müstəvinin tərliyini yazır. Burada sətir altı deyil. Bu nöqtədən keçən bu müstəviyə bu vektora perpendikulyar olan. Onda bu elə həmin müstəvinin normalı olacaq. Perpendikulyar olduğundan biz bu vektora, bu nöqtədən keçən müstəvi, bu vektora perpendikulyar olduğundan həmin müstəvinin elə normalı bunu qəbul edir. Yəni burada qeyd eləyəcək həlli keçən müstəvinin tərliyini yazır. Həlli M bərabərdir normal vektor yazaq, koordinatlarla ifadə eləyək, sadəlik olsun. 4, 3, 2 və burada normal hasil, o bayaqda da A, B, C də bizim A bərabərdir 2-yə, X0 bərabərdir 2-yə, Y0 bərabərdir 3-ə, Z0 bərabərdir 5 olduğundan onda bizim tərliyimiz olacaq. A-nın yerində 4-dür. 4 vuraq x minus 2. Üstə gəl 3 vuraq b-nin yerində y minus 0, y minus 3 və z senin yerində 2-dir. Z minus 2. Bərabərdir 0. Sadələşdiririk. 4x minus 8 plus 3y minus 9 plus 2z minus 4 bərabərdir 0. Və buradan alırıq 4x plus 3y plus 2z mənfisi 17 minus 21 bərabərdir 0. Deməli, tələb olunan müstəvinin tənliyi ümumi tənliyi bu şəkildə alındı. Bu da oldu M235 nöqtəsindən keçən və N bərabərdir 4i plus 3 j plus 2k vektoruna perpendikulyar olan müstəvinin tənliyi. Məsələ 3. Məsələ 3. Üçüncü məsələ belə şərtini oxuyuram. M1, 3, 4, mənfi 5. M1, 3, 4, mənfi 5. Nöqtəsindən keçən və A1 vektoru bərabərdir 3, 1, mənfi 1, A2 vektoru bərabərdir 1, mənfi 2, 1. Vektoruna paralel olan müstəvinin tənliyini yazın. Bu bayaq bizim yazdığımız qeyd 1-ə aiddir. Yəni qeyd 1-nin şərtin uyğun məsələdir ki, yazılış görür, tətbiq eləyək. Həlli. Deməli bu nöqtədən keçən və bu vektorlara paralel olan müstəvinin tənliyini yazın. Tutaq ki, bizim tapacağımız müstəvi alfadır. Bir M, X, Y, Z daxildir. Alfa nöqtəsi götürürəm. Onda M1, M vektoru olacaq. X minus 3, Y minus 4, Z plus 5 olacaq.
Ve bu vektorlar yine de komplanarlık şartını ödediğinden onda biz onun karşılık hasını sıfıra beraber yazabiliriz veya bayağı düsturuna yazabiliriz. Düsturumuz belliydi. Düstura sesen alan x minus 3, y minus 4, z plus 5, A1, A2'nin koordinatları 3, 1, mənfi 1, 1, mənfi 2, 1, bərabərdir 0. Ve biz bunu, determinantı gəlin aşağı. Buradan çıxır ki, baş diagonal elementler 1, 1, x minus 3 verdi, x minus 3. Baş diagonala paralel 3, mənfi 2, z plus 3. Mənfi 6 vurası z plus 5. O birisi paralel mənfi 1, mənfi y minus 4. Çıxaq, köməkçi diagonal elementlerini vururuq. Çıxaq z plus 5. Birlerdir ona göre. Ve ona paralel mənfi mənfiyə müsbət. Mənfi də düsturdakı mənfi 2 x minus 3 növbəti paralel olacaq mənfi 3 y minus 4 bərabərdir 0'a. Bunu səliqəli şəkildə açırıq. X minus 3 6 z minus 6 5 30 çıxar 30 minus y plus 4 minus y plus 4, minus z minus 5, minus 2x plus 6, minus 3y plus 12, beraber bir sıra. X'lere bakalım, x minus 2x, mənfi x, y'lere bakırız, mənfi y, mənfi 2y. Mənfi 4y və z'lərə baxırıq. Mənfi 6z, mənfi z, mənfi 7z. Mənfi 30, mənfi 3, mənfi 30, mənfi 33, mənfi 33, mənfi 38. Müsbət 4, 6, 10, 22, üstelik 22 gəndə işarələr əks oldu ona görə 16, mənfi 16, minus 16 bərabərdir 0'a. Və biz aldıq, x plus 4, y, mənfi 1'ə vururam hər iki tərəfini, plus 7, z, plus 16 bərabərdir 0. Verilən tələb olunan müstəvinin tənliyi bu şəkildə aldım. M1, 3, 4, mənfi 5 nöqtəsindən keçən bu vektorlara paralel olan müstəvinin tənliyi tapdıq. Deməli, bu məsələnin də həlli bu şəkildə olur. Bir məsələ də həll eləyək. Bir məsələ. Məsələ 4. Məsələ 4-də verilir M1 1 mənfi 1 mənfi 2 və M2 3 1 1 nöqtələrindən keçən və x minus 2 y plus 3 z minus 5 bərabərdir 0. Müstəvisinə perpendikulyar olan müstəvinin təliyini yazır. Bu nöqtələrdən keçir müstəvi, tapacağımız müstəvi. Bu müstəviyə perpendikulyar olur. Bu məsələ bayaq yazdığımız G4-ə aiddir. G4-də yazdırmışdıq M1, X1, X2.
Z2, M2, X2, Y2, Z2 nöqtələrinə keçən və müstəvi tənliyi AX, BY, plus BY, plus CZ, plus D bərabərdir 0'a, 0 müstəvisində perpendikulyar olan. O şərtə əsasən həll olunur, həlli. Biz yenə də, bayaq dediyim ki, həmin tapacağımız müstəvi üzərində MX, Y, Z daxildir, həmin alfa nöqtəsi götürürük. Və bu nöqtəyə əsasən, M1, M2 vektorunu tapırıq. Deməli, M1, M vektorunu tapacaq. Sonra M1, M2-ni tapacaq. Bu olacaq burada. X çıxaq 1, Y üstəgəl 1, Z üstəgəl 2. M1, M2 olacaq. M2-nin koordinatlarından M1-i çıxırıq. 3 çıxaq 1, 2, 1 çıxaq mənfi 1 elədi 2, 1 çıxaq mənfi 2 elədi 3. Və bu vektorlar, bu müstəvinin də normalı eni olacaq 1, mənfi 2, 3. Bunlar komplanar olur və onların skalar hasili, qarşı hasili 0'a bərabər olur. Olacaq x-1, y-1, plus 1, Z plus 2. 2, 2, 3 nöqtəsi, 1, mənfi 2, 3. Bunları dəqiqləşdirib və başlayırıq, bərabərdir 0 həll edirik. Buradan alırıq baş diaqonal elementləri 6x-1, ona paralel -4z+2, bu birisi paralel 3y+1, -2z+2, buna paralel, artıq plusa çevrildi, +6x-1, bu birisi -6y+1. Bərabərdir 0. 6x-6 çıxaq 4z-8 üstəgəl 3y+3 -2z-4 +6x-6 -6y-6 bərabərdir 0. X-lərə baxırıq. 6x elədi 12x. -y müsbət, 6y mənfi elədi -2y. Y-lərin üstünə xətt çəkək, bunları hesabladım. Z mənfi 4z, mənfi 2z, mənfi 6z. Mənfi 6, mənfi 8, mənfi 14, mənfi 18, mənfi 18, mənfi 24, mənfi 30. 3 əxsar gelir. 4x-y-2z-10 bərabərdir 0. Deməli, tələb olunan müstəvinin tənliyini 4x-y-2z-10 bərabərdir 0. Aldıq, bir daha yoxlayıram, mənfi 6, mənfi 8, mənfi 8, mənfi 14, mənfi 18, mənfi 18, mənfi 12, mənfi 30. Burada müsbət 3-ümüz də var burada, ona görə bu mənfi 27.
üçe bölende burada kaldı 9. Beləliklə, tələb olunan məsələnin həlli müstəvi olacaq 4x minus y minus 2z minus 9 bərabərdir 0 şəklində. Bununla da mən bugünkü mövzumuzu başa çatdırıram. Sağ olun, gələn mühazirələrdə görüşmək ümidi ilə. Hələlik.